Kürdəmirin Ərşəli kəndində karantin qaydalarını pozaraq gecə saatlarında gizli fəaliyyət göstərən kafe aşkarlanıb. Rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat tədbirləri nəticəsində kafenin sahibi Mübariz Məmmədov saxlanılıb və onunla profilaktik söhbətlər aparılıb. Daha sonra onun əməlinə hüquqi qiymət verilməsi üçün materiallar Kürdəmir rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə Mübariz Məmmədov 3000 manat məbləğində cərimə olunub.